Dünən vəfat edən görkəmli alim və mətbuat tədqiqatçısı jurnalist pedaqoq Şir Məmməd Hüseynovla vida mərasimi keçirilib. Bakı Dövlət Universitetində baş tutan vida mərasiminə Mətbuat Şurasının rəhbərliyi, ictimaiyyət nümayəndələri və ziyalılar qatılıblar. Qeyd edək ki, Şir Məmməd Hüseynov iyunun 24-də axşam saatlarında evində vəfat edib. Azərbaycanın görkəmli alim və mətbuat tədqiqatçısı, alim media mükafatı laureatı, prezident təqaüdçüsü Bakı Dövlət Universitetinin mətbuat tarixi və ideoloji iş metodları kafedrasının professoru Şir Məmməd Hüseynov 1924-cü ildə Şəkidə anadan olub. Şir Məmməd Hüseynov 2-ci fəxri xiyabanda torpağa tapşırılıb. Kifayət qədər işgüzar bir insan idi. Hətta o aldığı prezident təqaüdünün bir hissəsini Azərbaycan mətbuat tarixinin açılmamış səhifələrinə öyrənilməsinə yönətmişdi. Bu axşam onun nəvələrindən biri çağırıb mənə yaxınlaşdı. Azərbaycanda həm şəxsi həyatı ilə, elmi ilə, zəkası ilə, həm də bir vətən və millət qarşısında borcunu anlama məsuliyyəti ilə bütün cəmiyyətimizə deyil təkcə, ziyalılarımıza örnək olacaq bir şəxsiyyət idi. Mətbuatımız üçün, həm bizim elmimiz üçün, həm bizim cəmiyyətimiz üçün, həm bizim millətimiz üçün, həm bizim dövlətimiz üçün çox böyük itkidir. Allah rəhmət eləsin. Hörmətli mərasim iştirakçıları, çıxış üçün söz. Sənin yaratdığın məktəb bundan sonra da Azərbaycanımıza getdiyimiz yola elə bir işıq salacaq ki, bizi yalnız uğurlar gözləyəcək. Qəbrin nur qalb olsun, ey adil ruh, Allah rəhmət eləsin. Tələb edərdik, ya Allah, Allah rəhmət eləsin.